bir hissəsin kiçik hissəsini iki üç cümləsini tərcümə edirəm. Seyyidi la'allake an babika taratteni və an xidmətike tahayteni. Deyir ey mənim ağam, olmaya məni qapından qovmusan. Olmaya məni öz xidmətindən azad etmisən. Əvlə allaka ra'aytani mustəxiffan bi haqika fa aqsaytani dir olmaya, bəlkəm görmüsən ki, sənin haqqı yüngül tuturam və mən özündən uzaqlaşdırmısan. Dərdlərə baxın, ancaq Allahla münasibətə bağlıdır. Bu məhəmməd səccadın dərdidir. Yəni kamil insanın dərdi. Kamil insanın fikrini nə məşğul eləyir? Aç Əbu Həmzə Sumailin duasını əvvəldən axıra qədər oxu, bir dənə dərt görəcəksən. Allahla bəndə münasibət. Allah mənə necə münasibətdir? Mənim onunla əlaqəm necədir? Allah zədir: "Əvlə əlləka ra'aytani ghayra shakirin li'nə'amayka fa haramtanī." Olmaya, görmüsən ki, sən verdiyin nemətlərə şükür eləmirəm və məni məhrum eləmisən. Bilmirəm vəziyyətim necə. Yəni mən narahatam, bəlkə nəzəri məndən çəkmisən, bəlkə qapıları üzümə bağlamısan, bəlkə nemət vermisən, qadrını bilməmişəm, indi nemətləri əlimdən alırsan. Əvəllə aləkkə ləm tuhibb an tasma'a du'a'i fa ba'atni olmaya mənim dua səsimdən xoşun gəlməyib deyə mən özündən kənaralaştırmısan mən özündən uzaqlaşdırmısan başdan ayağa 1 saatlıq, saat yarımlıq, 2 saatlıq duadır. Baxırsan, görürsən, hər kəlməsində bircə bu dərd, dərd bundan ibarətdir. Fikir budur ki, ilahi sənin mənə münasibətini görəsən necədir. Mənim sənləm bağlılığımın əlaqəm görəsən necədir. İnsan var, İmam Hüseynə əzadardır. Məhərrəmdə gəlir, sinə vurur, əzadarlıq edir məsələn, misal üçün İmam Hüseyn deyirəm, çıxır gedir. Am onun üçün mühüm məsələ deyil ki, məsələn, cənnətdə İmam Hüseynə nə qədər yaxın olacam. Biri də eşitsək, birinin doğudan da həyatda dərdi budur, bəziləri də gülür bəssinə ki, bu nə qədər xəyalpərəstdir. Başqa sözü yoxdur. Gəlirsən, əsas cənnətə görə baxarıq görək yer hardadır. Nə qədər mühüm məsələdir. Am böyülərin işi hərdən bax belədir. Çox kiçik şəkə oxşuyur insanları çaşdıran budur. Həmin o adam ki sənə irad tutur ki sən cənnətdə indidən yerin dərindəsən ki mən görəsən İmam Hüseynə qonşu olacağam yox. Həmin o adam şəhərdə ev alanda yüz dəfə ölçüb biçir ki şəhərin hansı yerində ev alım 70 il ömür üçün. Mənzili belə diqqətlə müayinə edirsən ki evimi harda alım? 70 il yaşayacaqsan, 60 il, 50 il, indidə ömür qısalıb Bu qədər bunun dərdində çəkirsən, biri cənnətdəki evinin ki, əbədiyyət eviydi, indidən dərdin çəkir. Sən ona təəccüblə baxırsan. Bax, insanın dərdi belə şey olmalıdı ki, görəsən İmam Hüseynə qonşu olacağam yoxsa yox. Bu xəyalpərəstlik deyil. Bu insanın həyatda ən mühüm fikirləri bundan ibarət olmalıdı. Qalan şey hər bir şey haşiyədir. Hər bir şey bunun haşiyəsidir. İnsanın əsas məqsədi Allahla əlaqədir. Aqibətinin necə olmasıdır? İmam Səidun səhabəsinin vəziyyəti necə idi? Ən əsas dərdləri nə idi Kərbəlada Aşura günü? Aşura günü Kərbəlada dərdləri nə idi? Əvəfət ya Əbu Abdullah. Sual budur ki, razı qaldınmı məndən? Vəfalı ola bildimmi? Bax, insanın dərdi budur. Görəsən İmam Hüseyn məndən razıdır yoxsa yox? Görəsən Peyğəmbər məndən razıdır yoxsa yox? Görəsən Allah məndən razıdır yoxsa yox? Mən danışa-danışa and olsun Allah'a ki, xəjalət çəkirəm. Çünki bu sözlər şuvara çevrilib. Bu sözlər dəyərdən düşüb. Elə bax bizlər də mən öz mənim kimlər dəyərdən salıb. Heç əhli olan adam yoxdur ki, gəlsin, otursun, onu həyatında da yaşatsın, insanlar da baxsın, ibrət alsın və əməl eləsin. Neçə ildir adam danışır, xəcalət çəkir ki, nə qədər olar? Parpo şəkildə danışmaq. Ona görə də söz dəyərdən düşür sözün arxasında bir əməl olmayanda. Bir insan oturur, danışır, özü o halları yaşamırsa, sözə də sözün də o qədər çəkisi olmur. Sözün o qədər dəyəri olmur. Həqiqətən insanın ən böyük dəyəri nədir? Onun qiyməti o qədərdir. Onun dəyəri o qədərdir. Ələyhissalam -əl kum elə deyir ki, məni dostlarından ayıracaqsan? O şey deyirəm, İmam sənin yanında olacaq ya yox. Ələyhissalamın -əl dərdi budur ki, qiyamət günü sənin dostların Cənnətdə ziyafətdə mənə aparasan düşmənlərin yanına dərdi budur. Dərdi qüssəsi budur. Xəyalpərəst adamdı, nəuzu billahi vələhəssalam. Yox, realist adamdı. Realizmin mənası budur. İnsanın həqiqi həyatı nədir? Həyat nədən ibarətdir? İnsanın həqiqi yeri hardadır bu həyatda? Bunu düşünməsi. İmam Hüseyn əleyhissəlamın dərdi nə idi? Gedəndə meydanda nə deyir xanım Zeynəbə? Məni dualarında, latənisini, minə dua, dualarımda məni unutma. Bəzi rəvayətlər var, gecə namazında məni unutma. Nə istəyir xanım Zeynəb nə dua eləsin İmam Həsən üçün? Gedir meydana. Nə istəyir? Yəni il Allah məni qəbul eləsin. Axır anda canı bədənindən çıxmamış İmam Həsənin dərdi nə idi? münacat elirdi Allahla. Yəni ilahə dadımaz sat, dadımaz sat, yəninə mən buların əlindən qurtar. Yox, qurtarmaqdan söhbət getmir. Yəni məni qəbul elə. Allahla əlaqədir. Kərbəla şəhidlərinin, şəhidlər sərvrərinin ən böyüdürdür budur. ən böyüdürdür budur. Biz niyə tanışa bilmirik Allahla? Dilimiz quruyub bizim. Bizim çünki ancaq ehtiyac istəyirik. Problemlərimizi gedib sayırıq. İlahım, mənim evim yoxdur, mənə ev ver. İlahım, mənim pulum azdır, mənə halal ruzi ver. İlahım, dərtdərimizi deyirik. Sonra deyirəm, məlim, səndən işim qutardı, mən getdim. Mən demirəm, dərtdərimizi Allahdan istəmiyik. Deyirlər ki, yeməy üzün duzunu da Allahdan istəyin. Ayaqda buzun bağını da Allahdan istəyin. Amma, amma haşiyə hansıdır, mühüm məsələ hansıdır? Bunu ayırd edə bilərik. Mühüm məsələ nədir? Ha, bizim üçün haşiyələr mühümdür. Haşiyələr mühümdür, mühüm məsələ qalıb kənarda. Buların hamısını istəyək, halal ruzi istəyək, amma Allahla əlaqənin möhkəmlənməsi üçün istəyək. O ruzi ki Allahla əlaqəmi pozacaq, nə edirəm o ruzumu? Nəyə lazımdır? O ev ki, o məqam ki, o mövqe ki, o pul ki Allahla əlaqəmi pozacaq, nə edirəm o, o nemətləri? İnsan münacat edəndə bunu istəsin Allahdan. Əsas dərdi insanın Allahla əlaqə olsun. İmam Səccadın sözlərinə baxın, bağışlanmaq istəyir. Bağışlama məni, soradır ki, "Allah, birdən qiyamət günündə məni bağışlasan" desəm ki, bağışlayıram. Onda mən xəzalətdən başımı aşağı salacağam. Bağışlamağın bir dərdi, bağışlamağın bir dərdi. Görün nə qədər dərnə getdiyizə gedirsən. Bağışlamamaqım bir dərtdir ki, əzab at özmərəm. Bağışlamağın da bir dərtdir ki, xəjalət çəkirəm. Utanacağam səndən. Çox xəjalət çəkəcəm ki, sənin kimi Allah'a günah eləmişəm. Sənin kimi Allahın əmrindən çıxmışam. Ramazan ayının ilk dəqiqələrini, anlarını yaşayırıq. Ramazan ayı sözün həqiqi mənasında cənnətdir, behesizdir. Ramazan ayı insanın bir illik ömrü içində Allahla əlaqə yaratmaq üçün ən münasib fürsətdir. Mənim əziz qardaşlarıma, bir kiçik qardaşınız kimi sözüm budur ki, sizin il arzunuzda ən müsbət halınız bugünkü alardır. Ramazan ayında olan halınız Ən gözəl halınız budur. Bundan gözəl hal əldə etməyə olmur. Odur ki, xahiş elirəm sizdən ələlə verəy köməkləşək bu ayda Allahla əlaqələrimizi düzəldək. Bir il, bir ay Allah istəyən kimi keçirə bilsə, bütün taleyimiz dəyişər. Çox mübarək aydır. Çox mübarək aydır. Doğurdan da Bu ayın pərdə arxasına görnəsizlər buyurub. Buyurub ki, Du'aytun fihi ilaziya fətillah. Allah qonaqlığındasınız. Siz elə bilirsiz bizim ruhumuz əvvəlki yerindədir. Yox, bizim ruhumuz orucduq ay daxil olandan sonra pərvoz edib behesdə gedib, cənnətdədir hal-hazırda. Hal-hazırda oruc halındayıq. Bizim ruhumuz dünyada deyil. Bizim ruhumuz bu mənada yox ki, bədənimizi tərk edib. Axı ruh ümumiyyətlə qeyri-maddidir. Bizim mənəviyyatımız, ruhu aləmmiz bu, bu hal-hazırda axirət aləminə yaxınlaşıb. Yəni cənnətdən bir bağı, bir dərəcəni Allah bizə dünyada göstərir Ramazan ayında. Göstərir ki, bizdə rəğbət yaratsın ki, ona yaxınlaşaq, onu sevəyik. Bu, günlərin, dəqiqələrin qadrını bilər. Yenə də sonda peşman olacaq. Yenə də ay bitəcək, özü sürətlə keçəcək. Bunu mən sizə deyirəm, özünüz də gözəl bilirsiniz. İndi 30 gün, 40 gün da indiki zamanda bir göz qırpımında keçir. Ramazan ayı daxil olur, bir də ayrılırsan ki, Qədr gecəsidir, bir görsən ki, bayramdır. Yəni, belədir. Baxmayaraq ki, gün uzundur, isti günlərdir, amma yenə də sürətlə keçir. Və günün uzun olması, isti gün olması, çətinliyin olması da Allahın bizim üçün bir nəvazişidir, rəhmətidir. Hədislərdə var, ibadətlərin ən üstünü daha çətin olandır, daha məşaqqətli olanıdır və Ramazan ayının yayə düşməsi də Allahın xüsusi bir rəhmətidir. Çalışın ki bu ayda məscidlə əlaqə gözəkəsin. Mən bunu kəsməyin. Mən bunu dəfələrlə demişəm ki, 5 nəfər olsa, 1 nəfər olsa, 10 nəfər olsa mən gəlib bu sözü danışacağam. Bu mənim vəzifəmdir. Nə qədər adam gəlirsə gəlsin, bunu danışacağam. Danışmalıyam amma da bu ayda belə deyir ki, məsələn, oturaq uzanaq yataq evdə, yataq qalaq ki, günorta məncə də gəlib çata bilmirəm, yuxuya gedirəm, yuxuya qalıram, mənim üçün əziyyətdir. Da bu ayda da yatıb yuxuya qalıb saat 2 namazına gəlib çatmamaq ayıbdır həqiqətən. Bu, bu insan çalışsın ki cemaat namazlarında iştirak eləsin, məscidlərdəki xutbələrdə, mövzələrdə iştirak eləsin. İnanın ki, o məclislərdə iştirak edənlə, eləməyənin orucunun keyfiyyətinin dəqiq fərqi var, dəqiq. Yəni bu məclislərdə iştirak edən insanların orucunun keyfiyyəti fərqli olur, ibadətinin keyfiyyəti fərqli olur. Çünki burada ayələr deyir, hədisdir, cemaat namazının nuraniyyəti var, birgə oxunan duaların. Yəni bura nurani bir fəzadır. Çünki burada nurani insan onlar oturur. İnsan o cəmiə daxil olur, onurdan başlayır özünü əhz eləməyə, əl diləməyə. Ona görə də mən birinci gündən çalışın, la belə əhd bağlayın ki, bir gündə çalış imkanım varsa, bir gündə məclisi tərk eləməyəcəm bu görəcəksiniz sonraki nə qədər öz üzünüzə xeyri var və mən birinci gündə bunu da deyib sözümü yekunlaşdırıram. Bunu o gün dedim, bir neçə dəfələrlə demişəm. Daha doğrusu elə neçə illərdir əsasən bunu deyirəm bu gündə bunu vurğulamaq istəyirəm və sözümü bununla da yekunlaşdırıram. Quranda da buyurulduğu kimi orucun əsas fəlsəfəsi təqvadır. Ya ayyuhallazina amanu kutiba alaykumus siyam kema kutiba alal lazina min qablikum la'alakum tattaqu Ey iman gətirənlər. Hər alim bunu təfsir eləyirdi. Deyirdi ki, elə bil ki, övla, ata, ana övlada aparır peyvənd vursunlar ona. Uşaqlara peyvənd vururlar axı ki, xəstəliklərdən qorunsun. Deyir şirin-şirin danışır. Ya ey häləzinə amən. Mənim övladım, mənim oğlum, məsələn. Kutibe aleykumus suyam. Uşağa desən gedəsən event hey, vurdurax amma bütün uşaqlara vurulur bundan bütün uşaqlara yəni bunu bir uşağı bir şeyə irəli endirməsi üçün sən tək değilsən hamıya bundan vurulur Kütibe alaykumus-siyam kema kutibe alal-lezina min qablikum. Həm ya vacib buyurmuşdum. Allah sanki nazımızla oynayır. Nə var, neçə saat ona görə az qalacaq, sus qalacaq. Allah elə bil bizim nazımızla oynayır. Ey iman gətirənlər, oruc sizə vacib edildi. Narahat olmayın. Əvvəlləklərə də orucu vacib buyurmuşdum. Əvvəlləklərə də oruc vacib idi. La'allakum tattagun. Bu bununsundadır ki, siz xəstələnməyəsiz. Peyvənddir bu. Siz xəstələnməyəsiz siz təqvalı olasınız, pəhrəstkar olasınız. Allah bir hökmü deyir, görün hansı tərzdə deyir. Bir qədər ki bu hökmdə axı biraz ağırlıq var, çətinlik var, ac qalmaq var. İnsanın davası çörək davası deyil. İnsanın davası budur. 5-6 saat keçir oturursan, yeyirsən də hə, sənə nə olsun? Nə olsun. Bunu məsələn 3 saat qabaq yerindən olacaq 4 saat sonra yeyəndə. Hamısı nisbi-nisbi məsələlərdir. Nisbi-nisbi. Amma bunun içində görün nə qədər fəzilətlər gizlədi. Allah bu cür şəkildə bizlə danışır, axırda buyurur: "Ləhüləkum tettequn." Bu təqva üçündür, pəhrizçilik üçündür. Mənəm sizə bir kiçik qardaşınız kimi tövsiyəm budur ki, az ya çox əməl özünüz bilərsiz. Mən heç kəsin biz bir-birimizin müstəhib əməllərinə qarışa bilmərik ki, sən nə qədər Quran oxuyasan, ola bilər biri Quranı xətm eləsin, ola bilər heç biri xətm eləməsin. Bir ayəni dedi neçə gün düşünmüşəm, peyğəmbər onun əməlini təsdiq elədi, dedi, yaxşıdır. Belə Quran oxuyun. Vacibdir tez qutarın, bitirim. Bir ayəyə qoy qabağı, düşün, otur onun üzərində, neçə ayəni haqqında düşünə-düşünə oxu, bu daha yaxşıdır ki tez Qur'anı xətm eləyim, çıxıb. Məqsəd Qur'anı xətm eləmək deyil. Buların hamısı, hansı əməllər istəyirsiz, edin, amma ən mühüm olan bu gün Allahla əhd bağlayın ki, ayın sonuna qədər günah eləməyəcəm. Sonra görün nə qədər. Heç olmasa bir ay Ramazan ayında. Heç olmasa bir ay Ramazan ayında. Və çox ehtiyatlı olun. Çox ehtiyatlı olun ki, məsələn, yenə deyirəm, şüpheli söz danışmayaq. Əvvəl rahat danışırdıq, caiz sözdür. Olar. Məsələn, kiminsə sözünü danışırıq, halal da sözdür. Amma indi hətta ondan çəkin ki, birdən də məsələn, söz aparar bir yerə ki, pis e, nəticələrə gətirib çıxar. Kimə kiminsə haqqı olmasın danışdığımız sözlə, eşitdiyimiz sözlərdə özümüzü bir ay qoruyaq, tam qoruyaq, görənlər nəticə göstərir. Axırında necə olur? Ayın sonuna yaxın baxaq, inanın ki, mənəviyyatımız çox olacaq bu aydan əldə etdiyimiz xeyir bəhrəc çox olacaq. Az aməl eləyək, amma təqva ilə eləyək. Gedin istəndən alimdən soruşun. Mən bunu keçən dəfədə dedim. Ayətullah Luzma Behcəd, Ayətullah Əllame Qazi, Qeyrisi Bəhaiddini, kimi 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 Əllame Təbətəvəzif flan Sorussaq ki, getdilər necə bu məqamlara sahib oldular? İnanın ki, heç bir möcüzəvi xüsusi kitablarda yazılan dualar yoxdur ki, onlar o yerə çatdırsın. Onlar bir yol tutmaqla o məqamlara çatdılar ki, Allahdan çəkinib günahı tərk elədilər. Günahı tərk eləyəndən sonra əməl çevrilir olur. Nərdvan insanı yüksəlliklərə qaldırır. Əməli günahı tərk elməkdən sonra Ramazan ayından fayda götürmək istəyiriksə, bu gündən əhd bağlayaq özümüzlə Allah huzurundakı mən bu gün bu Ramazan ayını çox ehtiyatlı olacam və günahlardan çəkinəcəm. Mən inşallah bir daha